Ukrayna Azərbaycanın MDB'de ikinci en büyük tərəfdaşıdır. Ölkələr arasında ticaret dövriyyəsi 866 milyon dolara çatıb. Bunun 419 milyon doları ithal, 446 milyon doları isə ixrac hesabına formalaşıb. Pandemiyanın yarattığı böhran daha yaxşı göstəricilərin əldə olunmasına maniyələr yaratsa da, müəyyən inkişaf dinamikası müşahidə edilir və qarşıdakı illərdə iki ölkə arasında iqtisadi sahədə əlaqələri genişləndirmək və yeni əməkdaşlıq formalarını müəyyən etməklə iqtisadi ticarət əlaqələrinin daha da inkişafına nail olmaq əsas vəzifələrdəndir. Son 4 ildə Ukrayna-Azərbaycan arasında iqtisadi dövriyyəsi 2.4 dəfə, pandemiyanın təsirlərinə baxmayaraq ötən il bu rəqəm 20% artıb və praktik olaraq ondan xəbər verir ki, iki ölkə arasındakı strateji və eyni zamanda iqtisadi münasibətlər ötən dövrdə inkişaf edib. Eyni zamanda Ukrayna-Azərbaycan arasında həm ticarət dövriyyəsinin genişləndirməsi, eləcə də idxal-ixraz əməliyyatlarının aparılması baxımından yeni imkanlar var. Nəzərə alsaq ki, ölkələr kənd sərvəti sahəsində və xüsusən də taxılçılıqda əməkdaşlıq etmək imkanına malikdir. Nəzərə alsaq ki, Ukrayna dünyada və o cümlədən təbii ki, Avropada torpaq ehtiyatları baxımından və xüsusən də məhsullar torpaqların həzminin böyüklüyü baxımından fərqlənir. O baxımdan təbii ki, bu da xüsusən taxılçılıq sahəsində əməkdaşlıq, o cümlədən investisiya qoyuluşları baxımından yeni imkanlar deməkdir. Bu da əlbəttə ki, son günlər dünya bazarında ərzaq qiymətlərində müşahidə edilən artımın ölkə iqtisadiyyatına təsirini azaltmaq və ərzaq təhlükəsizliyimizin təmin olunmasında önəmli rol oynaya bilər. İki ölkə arasında enerji sahəsində əməkdaşlığı da xüsusi qeyd etmək lazımdır. Bugün Azərbaycan brendi olan Sokarın yanacaq doldurma stansiyaları Ukraynada məşhur marka kimi tanınır. Ukrayna isə ənənəvi olaraq metal konstruksiyalar, metal əsaslı tikinti materialları istehsalı üzrə ixtisaslaşıb. Buradan Azərbaycana qara metallar, kağız, karton, ərzaqçılıq məhsulları və s. ixrac olunur. Ukrayna şirkətləri işğaldan azad olunan ərazilərə də cəlb oluna bilər. Bir sıra sənaye məhsullarının istehsalında investisiya qoyuluşu həyata keçirmək imkanına malikdir. Nəzərə alsaq ki, Ukrayna kənd sərvəti məhsullarının istehsalı baxımından fərqlənən ölkələrdəndir. Eyni zamanda o cümlədən taxılçılıq və işğal razı olan ərazilərimizin də taxılçılıq potensialını nəzərə alsaq, Ukrayna ənənəsinin, praktikasının məhsəmir ərazilərimiz rayonlarımıza transferi mümkündür. Eyni zamanda digər mühim məqamlardan biri məhz Ukrayna ilə turizm, o cümlədən xüsusən sağlamlıq turizm sahəsində əməkdaşlıq imkanlarının genişləndirməsidir. O baxımdan növbəti dövrdə, yaxın illərdə iki ölkə arasındakı ticarət dövriyyəsinin 1 milyard dollara qədər yüksələcəyi gözlənilir. Qeyd edək ki, Azərbaycan Prezidentinin yanvarın 14-də Ukraynaya işgüzar səfəri çərçivəsində iki ölkə arasında kənd təsərrüfatı, nəqliyyat, energetika, ticarət sahələrinə aid 6 sənəd imzalanıb. Eyni zamanda bu ilin birinci yarısında Azərbaycanla Ukrayna arasında birgə hökumətlərarası iqtisadi komissiyanın iclasının keçirilməsi barədə də razılığa gəlinib. Bakıda keçiriləcək iclasda bir sıra sahələr üzrə konkret qərarların verilməsi gözlənilir.